Hər kəsə salamlayıram. Mübariz Mənsur onun son çıxışına mən də baxdım. Mübariz Mənsur demək istəyirəm ki, adam biraz kişiliyi olar. Bax, sən qaqaşın adı gələndə, sən quli deyəndə illəri qarışdırırsan. Sən qaqaşın adını dilivə gətirəndə əsirsən. Nə danışdığı və isə özün bilmirsən. 1918, kim 18-sə 1918 deyirsən. O ki qaldı, sən telefonla danışanda qardaş qarşısından söyüş, qardaşla sən söyüşlə danışa bilərdin. Ay nə isə, heç kim. Sən məndən üzr istədi. Sonra burada Türkiyədə Azərbaycandan indirdilər. Mən deyirdim mənə görə. Sən kimsən axı, sən kimsən? Və sən ərzənlə, sənin ərzənlə. Qardaşı Türkiyədən deport elədilər. Sən o adamıza gibi polis bölməsində ərz yazmışsın ki, bu adam məni ölümlə hədəliyib, ona görə də deport elədilər. Mən evlərini görəndə gülürəm. Evlərini görəndə gülürsən, bəs Sedatı niyə az qal, Sedatı yaltaqlanmanı qalmışdı? Sedatı can bomba olan kimi görürsən, amma qaqaşı sən mafiya görürdün də. Ha, sən bilirsən kimə yaltaqlanmaq lazımdır. İlham Əliyevə yaltaqlanmaq lazımdır, Erdoğana yaltaqlanmaq lazımdır. Ha, sən hamı bilir də səni kim tutturmuşdu da, bunu özün də bilirsən. Cələ, Rövnək heç kimdir, Nikto, heç kimdir Rövnək. Rövnək də, Anar da ikisi orada peşqadlar. Sən bilirsən harada sifariş gəlmişdi. Prost onu çəkmək, adını çəkməyə duxun çatmır. Mən gedib 10 ildə sonra yataram. Ha, sən ancaq 10 il yatarsan, sonra çəkə bilməzsən. Sən ancaq yata bilərsən. Türmədə sən yatarsan, sən sonra çəkə bilməzsən. Bir türmədə yatdın, 10 dəfə İlham Əliyevə, 20 dəfə Erdoğana məktub yazdın ki, mənim buradan çıxardın, mənim buradan çıxardın. Ha, sən öz massaba belə güvənirdin, mənim massam belə elə. Ərzizat yazmazdım. Diyərdən kim gəlir, gəlsin. Başa düşdün. Ona görə sən seriyozla danışırsan. Sən kimin qucağında o elərinə gülürəm, ha. Mənim kimi böyük adamlara gəlsin. Ha, sən kimin qucağında oturmuşdun, biz hamımız bilirdi də. Sən kimin qucağında oturmuşdun, o hamı bilir. Danışanda, fikirləşlə danışırsan. Elə söz danış ki, sonra üstündən bir müddət keçəndən sonra çıxıb yenə danışmayasan ki, yox, mənim sözüm belə anlaşılmamazlıq oldu, belə oldu, elə oldu. Bu bir. İkincisində ki, sən üçün ola bilər ki, Türkiyə xalqı üçün Atatürk nəyirsə, sən üçün ola bilər ki, Heydər Əliyev odur. Heydər Əliyev nəsikəri, başa düşdün. Amma Azərbaycan xalqın adından danışma. Azərbaycan xalqı üçün, Türkiyə xalqı üçün Atatürk nədirsə, Azərbaycan xalqı üçün də Azərbaycan xalqı üçün də. Məmməd Əmin Rəsulzadə odur, başa düşdün. Azərbaycan xalqın adından danışma.